Bir daha salam, hər vaxtınız xeyir olsun. İTV Xəbərin 15 buraxılışı ilə efirdə Murad İbrahimoğludur. Əvvəlcə anonslar. Rusiya aviasiyası Luqanskda zirzəmisində 90-a yaxın insanın gizləndiyi məktəbə zərbələr endirdi. Mariupoldakı Azovstal zavodundan isə bütün qadın və uşaqlar təxliyə olundu. Ermənistanda etirazçıların avtomobil korteji Gümrük istiqamətində hərəkətə başladı. Şimal-qərb bölgəsində davam edən qeyri-sabit hava şəraiti ötən gün Şəkinin bir sıra yaşayış məntəqələrində fəsadlara səbəb oldu. İndi isə daha ətraflı. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Azərbaycana səfər edəcək. Bu barədə Türkiyə kütləvi informasiya vasitələri məlumat yayıb. Qeyd olunub ki, Rəcəb Tayyib Ərdoğan mayın 26-29-da Azərbaycanda keçiriləcək Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalında iştirak edəcək. Artıq 2 aydan çoxdur ki, Ukraynada müharibə davam edir. Rusiya Müdafiə Nazirliyi Xarkovda Birləşmiş Ştatlar və Avropadan Ukraynaya gətirilən silahların məhv edildiyini açıqlayıb. Ukrayna tərəfi isə Rusiyanın növbəti gəmisinin vurulmasının kadrlarını yayıb. Rusiya ordusu Ukraynanın şərqində hücum əməliyyatlarını davam etdirir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatında bildirilir. Luqanskda Rusiya aviasiyası zirzəmisində 90-a yaxın insanın gizləndiyi kənd məktəbinə zərbələr indirib. Hazırda ölənlərin sayı dəqiqləşdirilir. Odessa və Nikolayevdə də partlayışlar olub. Rusiya Müdafiə Nazirliyi Xarkovda Amerika Birləşmiş Ştatları və Avropadan Ukraynaya gətirilən silahların məhv edildiyini açıqlayıb. Operativ-taktikimi raketli kompleksimi İskander. Amerika Birləşmiş Ştatları və Qərb ölkələrindən gətirilən ağır silah-sursat və döyüş texnikası, habelə Ukrayna Silahlı Qüvvələrinin 58-ci mexanikləşdirilmiş piyada briqadasının hərbi qulluqçuları İskəndər operativ taktiki raket kompleksləri ilə məhv edilib. Əməliyyat taktiki və ordu aviasiyası gün ərzində Ukraynanın 26 hərbi obyektinə, o cümlədən 2 komanda məntəqəsinə, canlı qüvvə və hərbi texnikasının cəmləşdiyi əraziyə, 2 sursat ambarına və 1 artilleriya batarya Rəyasına zərbələr indirib. Ukrayna tərəfi isə Rusiyanın növbəti gəmisinin vurulmasının kadrlarını yayımlayıb. Yeri gəlmişkən, Mariupoldakı Azovstal zavodu ərazisindən bütün qadın, uşaq və qocalar çıxarılıb. Bu barədə Ukrayna Baş nazirinin mavini İrina Verişuk məlumat verib. Prezident Vladimir Zelenski də Azovstaldan təxliyələrin ilkin mərhələsinin tamamlandığını bildirib. 300-dən çox insanı, qadınları və uşaqları xilas edə bildik. Faktik olaraq biz bütün mülki şəxsləri Azovstal zavodundan çıxarmışıq. Hazırda yaralıların və tibb işçilərin təxliyəsi üçün təxliyə missiyasının ikinci mərhələsində hazırlaşır. Təbii ki, hamı razılığa əmin etsək, təbii ki, əgər yalan yoxdursa. Hazırda biz hərbçilərimizi Mariupolu müdafiə edən bütün qəhrəmanları evakuasiya etmək üzərində işləyir. Bu son dərəcə çətin, lakin vacibdir. Bu arada Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus Kiyevə səfər edib. O, Ukraynada tibb müəssisələrinin hədəf alınmasını qınayaraq Rusiyanı bu ölkəyə qarşı müharibəni dayandırmağa çağırıb. Baş direktor Ümumdünya Səhiyyə Təşkilatının Ukrayna xalqının yanında olduğunu deyib. Ermənistanda müxalif müqavimət hərəkatının avtomobil korteji Əştərək magistralından Gümrük istiqamətində hərəkətə başlayıb. Aksiya iştirakçıları Başnazir Nikol Paşinyanın istefasını tələb edirlər. Qeyd edək ki, mayın 9-da İravanın Fransa meydanında böyük miting planlaşdırılır. Parisdə Emmanuel Macronun yenidən prezident seçilməsindən 2 həftə sonra sarı gödəkçəlilər növbəti dəfə etiraz aksiyası keçirib. Etirazçılar hökumət əleyhinə şüarlar səsləndiriblər. Onlar Fransa hökumətindən sosial və maliyyə ədaləti tələb edirlər. Bastana,
Şimal-Qərb bölgəsində davam edən qeyri-sabit hava şəraiti ötən gün Şəkinin bir sıra yaşayış məntəqələrində fəsadlara yol açıb. Belə ki, Sel suyu rayonun Cunud kəndində yol infrastrukturuna ciddi ziyan vurub. Axşamdan yaranan vəziyyət yalnız sakinlərin səyi nəticəsində qismən aradan qaldırılıb. Cunud kəndinə iki istiqamətdən daxil olmaq mümkündür. Lakin sel hər iki yolu yuyaraq istifadəsiz vəziyyətə gətirib. Ötən axşam dağlara yağan güclü yağış nəticəsində Cunud çayında sel daşqınları əmələ gəlib. Nəticədə kəndlə şəhəri birləşdirən yol bərbat vəziyyətə düşüb. Hazırda sakinlər yoldan istifadə etmək üçün bir sıra tədbirlər görür. Kənd sakini Royal Nadirov zərər çəkənlərdən biridir. Sel suyu onun da avtomobilini ağuşuna alıb. Bələlər kəndə keçirdim, qaydan baxıb. Çayda su çox olduğu üçün maşın su götürdü, özüm zorla babat qutardım da. Çox çətinliyimiz olur yaz yağışlarında bizim sahəyə gedib gəlməyimizlə arasında 30 km fərq var. Mütləq bizə bura körpü lazımdır. Sakinlərin sözlərinə görə hadisə barədə müvafiq təşkilatlara müraciət etsələr də onlara kömək gəlmədiyindən öz hesablarına bəzi qabaqlayıcı tədbirlər görmək məcburiyyətində qalıblar. Elə gözümüzün önündəcə sel sularının gətirdiyi kötüyü sürüklüyüb suyun qarşısına qoymaqla müvəqqəti keçid yaratdılar. Sakinlər onda deyir ki, iki gündə əraziyə leysan yağır, lakin ötən axşama doğru leysan daha da güclənib və dərələrin suyu artdığından sel kəndə istiqamətlənib. Bizim kəndimiz hər iki tərəfdən bu çay ilə mühasirələnibdir. Yuxarı hissəsindən bu çayın kəndə girəcək hissəsindən. Kəndə həyətlərə su dolubdur, axşam zəng eləmişik, müəyyən təşkilatlara heç bir cavab verilmirdi. Axırda məcbur olub, öz əlməyimizdən o çayın suyun qabağını bir neçə yerdən bəndləyərək məcrasını qıraq eləmişik ki, kəndə zərər vermək. Hələ, amma buna baxmayaraq yenə həyətlərə su dolub. Sel kəndin digər giriş yerində qoyulan borular da dağıdaraq 2-3 metrlik yarğan əmələ gətirib. Kənddən kənarda nə qədər adam varsa, kəndə evinə, ailəsində daxil ola bilməyib. Nə maşını, nə özü. Şəxsən mən 3-4 nəfərlə, içində də bir 2 nəfər uşaq olmaqla nə qədər elədik, nə aşağı yoldan, nə yuxarı yoldan içəri daxil ola bilmədi. Bu sahada qədər də yollar belə bərbat gündədir, 2 metr dərinliyində qobu. Məsələ ilə əlaqədar kənd icra və bələdiyyə nümayəndələri ilə görüşüb onların münasibətini öyrənmək cəhdimiz boşa çıxdı. Rəsmilər müsahibə verməkdən imtina etdi. Digər tərəfdən əraziyə Şəki Yol İstismar İdarəsinin texnikaları cəlb olunsa da işə başlamamışdı. Səbəbini ağır texnikaların günün ikinci yarısında gətiriləcəyi ilə izah etdilər. Xanlar Mətiyev, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki. Qarabağın səsi şüarı ilə fəaliyyət göstərən CBC FM bugün 1 yaşını qeyd edir. Dinləyicilərinə xəbərlərlə yanaşı zövqlü musiqi və faydalı məlumatlar da təqdim edən CBC FM qısa zaman ərzində insanların rəğbətini qazanıb. Bugün CBC FM ailəsinin qonağıyıq. Gəlişimiz də səbəbsiz deyil. Çünki bugün CBC FM 1 yaşını qeyd edir. Elə qapıdan içəri girəndən bu məkanın bayram notlarına köklənən ab havası bizi də ağuşuna aldı. Şansımızdan həmkarlarımızın şirniyyət kəsdiyi vaxtı da kameramızın yaddaşını həkk elədik. Artıq fəaliyyətimizdən bir il keçir. Bir il öncə biz Danışır Qarabağ sözləri ilə ilk efirimizə başladıq və Qarabağın səsi şüarı ilə fəaliyyətimizi davam etdiririk. Bizdə efir 3 dildə yayımlanır. Azərbaycan, Rus, bir də ki erməni dillərində Qarabağ bölgəsi və ətraf rayonlarda 102.7 FM MHz dalğasında. Gənc kollektiv Parlaq Perspektiv. CBC FM əməkdaşlarının işini həvəsi və peşəkar yanaşması gələcəkdə daha böyük uğurlara imza atacaqlarından xəbər verir. Rus dilində xəbərlər aparıcısıyam. Gündə 6 dəfə rus dilində xəbərləri hazırlayıb dinləyicilərə təqdim edirəm. Bizim radiomuzun, CBC FM radiomuzun özəlliyi ondan ibarətdir ki, bizim radiomuz Qarabağda yayımlanır, ilk regional radiodur. Bir il bundan öncə mənim yadımdadır. Yəni, bir il necə biz başlamışıq, necə inkişaf elədik, yəni çox böyük işlər görülüb. Gördüyünüz bu yeni studiya ilə biz təchiz olmuşuq. Hər cürə şərait yaradılıb bizim işləməyimiz üçün. Yalnız bircə bizə bir şey qalır, məsuliyyət. CBC FM-in açılışından etibarən burada fəaliyyət göstərirəm. Proqrama xəbərlərlə yanaşı, gözəl musiqilər, maraqlı məlumatlar da daxil edirik. Radiomuzun qonaqlar rubrikasında müxtəlif sahələrdə çalışan bacarıqlı mütəxəssislərə dəvət edirik.
radiomuzun bütün kollektivini ad günü münasibətilə təbrik edirəm. İTV Xəbər ailəsi adından biz də həmkarlarımızı təbrik edir. CBC FM 100 yaşını qeyd eləməyə arzuluyuruq. Uğurlarınıza sevinək. Aysu İbrahimova, Sərxan Daşdəmirov, İTV Xəbər. ADA Universitetində ümumilli lider Heydər Əliyevin anadan olmasının 99-cu il dönümünə həsr olunmuş tədbir keçirilib. Tədbirdə ümumilli liderin xalqımızın tarixi keçmişinə, mədəni irsinə, milli dəyərlər sisteminə sonsuz məhəbbətlə yanaşdığı qeyd olunub. Siyasətində milli mənəvi dəyərlərə göstərilən qayğıdan söz açılıb və bu siyasətin Prezident İlham Əliyev tərəfindən layiqincə davam etdirildiyi vurgulanıb. Və sonda, Bəxtiyar musiqili komediyası ilk dəfə səhnəyə qoyulub. Tofiq Quliyevin 105 illik yubileyinə həsr olunan səhnə əsəri əvəz olunmaz səsi ilə milyonların yaddaşlarında silinməz izlər qoyan SSRİ xalq artisti Rəşid Behbudovun həyat və yaradıcılığını özündə əks etdirən Bəxtiyar filminin motivləri əsasında hazırlanıb. Tamaşanı Akademik Musiqili Teatrın baş rejissoru Cavid İmanverdiyev səhnələşdirib. Belə dəyərli izləyicilər, İTV Xəbərdən bu saata bu qədər. Növbəti buraxılışımız saat 18-də olacaq. Sağ olun, salamat qalın.